kişmişli suyun adi kişmişdən qat-qat faydalı olduğunu bilirdiniz. Bu su içilən anda qana sovrulur və tərkibindəki faydalı birləşmələr orqanizmdə inanılmaz nəticələri gətirib çıxarır. Bunu biləcəksiniz. Kişmişli suyun faydaları bunlarda. Daxili orqanların fəaliyyətini yaxşılaşdırır. Sidik qovucudur. İmmuniteti möhkəmləndirir. Orqanizmi toksinlərdən və zərərli maddələrdən təmizləyir. Bu suyu müalicə məqsədi ilə içə bilərsiniz. Kişmişli suyu hazırlamaq üçün ən əvvəl tünd rəngli təbii kişmiş seçilməlidir. Çünki üzümün rənginin tündlüyü tərkibindəki faydalı elementlərin çoxluğundan xəbər verir. Kişmişin üzərindən təmiz su axıdın, çöplərini və çəyirdəklərini təmizləyin. 1 litr soyuq suya 1 xörək qaşığı kişmiş əlavə edin. Qarışımı 1 saat gözlədin. Sonra suyu süzün. Kişmişləri termosa tökün və üstünə 1 litr qaynar su əlavə edin. Termosun ağzını bərk-bərk bağlayın və 1 saat belə gözlədin. Nəhayət 1 saatdan sonra kişmişli su içmək üçün hazırdır. Su içəndən sonra kişmişi atmayın, onu da yeyin. Kişmişli su yeməkdən 30 dəqiqə əvvəl, yəni ac qarnı içmək lazımdır. Proseduru bir neçə gün eyni vaxtda edin. Əgər bu suyu müalicə məqsədi ilə istifadə edirsinizsə, 1-2 həftə ard-arda davam etdirin. Kişmişli su zəngin vitamin və mineral qaynağıdır. Kişmişin tərkibindəki maddələr ürəyi qoruyur, qaraciyərin fəaliyyətini dəstəkləyir, sərbəst radikalların hərəkətlərinin qarşısını alır. Yəni kişmişli su kişmişdən heç də geri qalmır. Orqanizmdə bakteriyalarla mübarizə aparmaqda dəstək olur. İmmun sistemindəki zəiflikləri tapır və aradan qaldırır. Sidik yollarını təmizləyir, böbreyin filtrləmə gücünü artırır. Kişmişin tərkibindəki B qrupu vitaminləri sinir sisteminin fəaliyyətinin normallaşmasına xidmət edir. Stresi nəinki yox edir, insanı stresə düşməyə belə qoymur. Çərəzin tərkibindəki kalium isə qaraciyərin işini yaxşılaşdırır və toksinlərin orqanizmdən xaric olunmasını təmin edir. Qanı təmizləyən, ürək-damar xəstəliklərinin müalicəsində effektli olan, beynin funksiyasını artıran kişmiş hemoqlobinin artmasında da əvəzdir.